Xanımlar və cənablar, efirdə 61 verilişidir. Bugün bizimlə oynayan tələbələrlə tanış olun. ADA Universitetindən Murad İskəndər, Dövlət İdarəçilik Akademiyasından Lamiyə Əliyeva, Azərbaycan Fransız Universitetindən Eldar Həsənli, verilişin aparıcısı Nərmin Knyazı salamlayaq. Əziz izləyicilər, hər birinizi xoş gördük. İctimai Televiziyanın efirində Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61 istəyirsiniz. Bu mövsüm bizdə tələbələrin mövsümüdür. Belə ki, Azərbaycanın müxtəlif təhsil ocaqlarından bizim tələbələr yarışırlar və onlardan biri böyük finalda 5000 manat pul mükafatı qazanacaq. Hələlik isə bizim 9-da 1 final davam eləyir və bugün növbəti 3-də 1 finala çıxan iştirakçını seçəcəyik. Odur ki, gəlin yarışmamıza başlayaq. Qaydalarımız dəyişməzdir. 2 raund oynayırıq. Sonda final raundunda qalibi müəyyənləşdiririk. İlk raund və 6 mövzumuz belədir. Avropa ölkələri, musiqi alətləri, öküzlər və inəklər. Silah mövzusunda oynayacağıq. Dalğalar. Z ilə başlayır. Z hərfi ilə başlayan sözlər eşidərik. Lamiyə, buyurun seçim edin. Z ilə başlayır 20. 1839-cu ildə Birmada Mingun pagodasının qismən dağılmasının səbəbi hələ də bərpa etməyiblər. Eldar. Zəlzələ nədir? Məbədi zəlzələ dağıtmışdı, doğrudur. Dalğalar 10. Yüksək tezlikli səs dalğaları anlayışının ultra qısa adı. Eldar. Ultrasəs dalğaları nədir? Ultrasəs nədir? Odur. Öküzlər və inəklər 30. Adrenalin həvəskarlarının hər il Santo Domingo, Mercaderes və Estafeta küçələri boyu öküzlərdən qaçdığı İspaniya şəhəri. Ölümlə bu üzdə məxsus yarışlar Pamplonada baş verir. Musiqi alətləri 30. Çanaqlarından qədimdə müasir simli alətlərin prototipi hazırlanan heyvanlar. Eldar. Çısbağa nədir? Rezonator rolunu çısbağa qını oynayırdı, bəli. Musiqi alətləri 40. Müqəddəs Stefan Alman kilsəsində dinləyə biləcəyiniz musiqi aləti. Doğrudur. Orijinalı 2-ci Dünya müharibəsi zamanı məhv edilmişdi. Murad. Arqan nədir? Bəli, odur. Davam edək. Avropa ölkələri 50. İlk çapçısını 16-cı əsrdə yaşamış Fransisk Skorina hesab edən keçmiş Sovet İttifaqı ölkəsi. Belarus nədir? Olmalıydı. Davam edək. Avropa ölkələri 40. Moraviya, Bohemiya və Sileziyadan ibarət olan Avropa ölkəsi. Murad. Çexiya nədir? Bəli, doğrudur. Avropa ölkələri 30. Azores Airlines aviaşirkətinin məxsus olduğu Avropa ölkəsi. Lamiyə. Fransa. Yox. Murad. Portuqaliya nədir? Azor adaları və bu aviaşirkət Portuqaliyaya məxsusdur, doğrudur. Avropa ölkələri 20. 1990-cı ildə dünən Çauşesku, sabah İlyesku şüar altında tələbə etirazları baş qaldıran Avropa ölkəsi. Murad. Rumıniya nədir? Bəli, doğrudur. Avropa ölkələri 10. Yerli çoban iti Komandor adlanan və Türk Dövlətləri Təşkilatında müşahidəçi olan Avropa ölkəsi. Murad. Macarıstan nədir? Türk Dövlətləri Təşkilatında müşahidəçi olan Macaristandır, bəli. Davam edək. Silah 50. Odlu silahın lüləsinə hələ 250 il əvvəl yerləşdirilən silah. Lüləsindən asmağa sonradan başladılar. Murad. Süngü nədir? Doğrudur. Silah 40. Espadron adlı silahın istifadə olunduğu idman növü. Eldar. Biatlon nədir? Yox. Espadron qılıncı oynatmada sabyanın növüdür. Davam edək.
Silah 30. Monqolların ənənəvi Nadam bayramı zamanı istifadə etdikləri silah, güləş və at yarışları da təşkil edilir. Murad, Ox, yay nədir? doğrudur. Silah 20. Qədim Yunan ilahəsi Afinanın əkərək zeytun ağacı yetişdirdiyi silah. Eldar, Nizə nədir? Afina nizəni yerə sancdı və o çiçək açdı. Davam edək. Dalğalar 50. Birinci dalğası sufrajizm adlanan və öncə qadınların səs vermə hüququ uğrunda mübarizə aparan hərəkat. Eldar, Feminizm nədir? doğrudur Eldar. Musiqi alətləri 50. Sovet İttifaqında kamança, qaval, qoşa nağara və digər alətlərin hazırlanması fabriki olan yeganə şəhər. Belə fabrika Şuşada yerləşirdi, lakin işğalçılar onu məhv etdi. Davam edirik. Z ilə başlayır 30. Əks. Eldar, Zid nədir? bəli. Öküzlər və inəklər 40. Məzarı üzərindəki mətni səmavi inək haqqında kitab kimi tanınan gənc Firon. Eldar, Tutanxamon kimdir? doğrudur Eldar. Dalğalar 40. Eldar, ilk raund günün fürsəti sizin qarşınıza çıxır. 10 xal. Niyə? Məncə risk eləməyə dəyməz hal-hazırda. Mövzuya görə Bəli, mövzu düşünürsünüz, biraz. risk eləmək istəmirsiniz. Çox ümumidir ona görə. Yaxşı Eldar. 10 xalla günün fürsətinin cavabını ancaq sizin üçün səsləndirirəm. Dalğaları Cənubi Koreya sahilindəki Sixva elektrik stansiyasının enerjisini istehsal edən təbiət hadisəsi. Tsunami nədir? Təəssüf, Sixva qabarma enerjisini istifadə edir. Davam edək. Dalğalar 30. Miller planetinin nəhəng dalğaların təsirinə məruz qaldığı film. Səbəb isə yaxınlıqda yerləşən qara dəliyidir. Eldar, Interstellar nədir? zaman isə uçurdu. 1 saat yerdəki 7 ilə bərabər idi. Bəli, davam edək. Dalğalar 20. Meksika himnində bayraqları dalğasında hopdurmağa çağırış edilən maye. Həmin kuplet isə müharibə sözləri ilə başlayır. Murad, Qan nədir? doğrudur Murad. Öküzlər və inəklər 50. Banteng vəhşi öküzünün yaşadığı İndoneziya adası. Lakin bizim zamanda Bantengləri əhilləşdiriblər. İndi Balidə əsasən turistlər olur. Z ilə başlayır 50. Farsçadan hərfi tərcüməsi yerin altında kimi olan söz. Murad, Zirzəmi nədir? bəli. Davam edək. Z ilə başlayır 40. Şirniyyat və un məmulatlarını istisna edən pəhriz. Amma çoxlu ət, balıq, tərəvəz və meyvələr yemək lazımdır. Lamiyə, Zülal nədir? zülallarla zəngin olduğuna görə elə zülal diyetası pəhrizi deyilir. Doğrudur. Beləliklə ilk raundu geridə qoyduq. Gəlin raundun sonunda xallarınızla tanış olaq. Lamiyə 10 xalla ilk raundu bitirirsiniz. Eldar, sizin isə 180 xalınız var. Murad 290 xalla ilk raundun lideri sizsiz. Görək bu nəticələr ikinci raundda necə dəyişir. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61-in növbəti 9-da bir oyunundayıq. Biz artıq bu oyunun ilk raundunu geridə qoymuşuq. İkinci raunda keçməzdən öncə günün iştirakçılarını yaxından tanıyacağıq. Eldar, xoş gördük sizi. Xoş gördük. 61-də ilk dəfə də oynayırsınız. Xeyr, artıq 3-cü dəfədir. Üçüncü dəfədir. Xatırlamağa çalışıram. Sadəcə hər dəfə saçım dəyişir ona görə. Maraqlıdır.
Eldar, haqqınızda yazılan məlumata əsasən İctimai Televiziyanın yaddaş verilişində işləmək istəyirsiniz. Hansı pozisiyada işləmək istəyirsiniz? Əvvəlcə onu soruşum. Redaktor ya da araşdırmaçı pozisiyalar maraqlı olardı. Aha, sizə xoşdur araşdırmaq, xüsusilə də Bakı tarixi ilə, ölkə tarixi ilə bağlı. Ümumiyyətlə yaddaş verilişinə hardasa 10 ildir baxıram. Əvvəllər başqa bir telekanalda yayımlanırdı, Sirdaş adı ilə, sonradan artıq ictimaidə yayımlanır. Ona görə maraqlı gəlir orada işləmək. Aha, və bir məlumat var ki, hansı ki bunu bizlə bölüşmək istəyirsiniz, səhv etmirəmsə. Belə bir maraqlı məlumat oxumuşdum. Bildiyimiz kimi Brilliant Əl filmin çəkilişləri Bakıda olub. Orada məşhur bir səhnə var, aptekin qabağında yıxılma səhnəsi. İlk öncə həmin səhnəni banan qabığı ilə çəkməyə çalışıblar. Sadəcə qayda heç cürə bəyənməyib də, neçə dubl olub. Yaxınlıqda içəri şəhər sakinləri olub. Onlar nərd oynayırlarmış və yay olduğu üçün təbii olaraq qarpız yeyirlər. Və onlar qaydaya belə bir məsləhət görürlər ki, gəl sən bu səhnəni banan qabığı yerinə qarpız qabığı ilə çək. Qayday da ideyanı bəyənir və elə olur ki, çəkirlər qarpız qabığı ilə, dubl uğurlu alınır. Ona görə də filmə elə qarpız qabığı ilə salırlar. Ha, maraqlıdır. Təşəkkür edirik bu məlumatı bizlə bölüşdüyünüz üçün. Buyurun. Və düşünürəm ki, fikirləşə bilərsiniz yaddaş verilişində redaktor ola bilməyi, yəni müraciət edə bilərsiniz. Çox sağ olun. Lamiyə, xoş gördük sizi. Xoş gördük. Siz isə bədən dili ilə maraqlanırsınız. Bəli. Bu sizə necə kömək olur? İnsanları, yalan deyən insanları ayıra bilirsiniz ümumiyyətlə? Səmimi və qeyri-səmimi. Səmimi və qeyri-səmimi insanları ayıra Bəli. bilirsiniz. Necə bizə bəlkə bir-iki nüansı qeyd eləyəsiniz? Mənim öz ixtisasımdan əlavə maraqlandığım bir sahə psixologiyadır və psixologiyanın ən önəmli hissələrindən biri də bədən dilidir. Burada insanları ayırtmağı, bədən dili vasitəsilə insanları ayıra bilərsən. Səmimi və yaxud da qeyri-səmimi söhbət, istər onların yalan danışması və yaxud da ki, düzgün deməsi barədə. İnsanlar istəməsələr belə bu dedikləri sözləri öz hiss və duyğularını bədən dilində əks etdirirlər. Bir-iki misal gətirsəm, məsəl üçün ən önəmlisi bədən dilində göz kontaktıdır. Göz kontaktına əlavə əllər çarpazlamaq. Məsələn, əllər çarpazlayan insan özünü müdafiə etmək istəyir. Göz kontaktına qaçan insan bu qarşı tərəfdə Necə inanılmaz. əlləri çarpazlayan, bəlkə bizə göstərəsiniz? Belə. Bu formada Belə. ya bu formada çarpazlayırsa özünü müdafiə eləyir. Bəli. Ya da açmaq istəmir özünü qarşı tərəfə. Özünü müdafiə edir, sanki qarşı tərəfdən qorxurmuş kimi. Bir də göz kontaktı var. Ən önəmlisi göz kontaktıdır. Bir insanla danışarkən göz kontaktı qurmursunuzsa, o da nəydənsə qaçırsınız. Yəni bu mənaya gəlir. Düzdür, mən də indi sizdən göz kontaktı qurmuram. Amma bu Nədən qaçırsınız? bu sadəcə mən hər hansısa bir söhbətə fokuslanmaq üçün, bu məndə xarakterdir. Artıq bu bədən dili deyil, bu xarakterdir. Bir söhbətə fokuslanmaq üçün Niyə sən sərf eləməyəndə bu xarakter olur? Amma bir söhbətə hər hansı bu dərs prosesində də belədir. Mən hər hansı bir söhbətə fokuslanmaq üçün insanlara yox, tam cansız bir necə deyirlər, cansız bir nöqtəyə baxıram. Təbii ki, bu daha çox söhbətlərdə, qarşılıqlı dialoqlarda, insani dialoqlarda öz əksini tapır. belə başa düşdüm ki, Lamiyə, bununla bağlı çox danışa bilərsiniz. Maraqlıdır bizim üçün də, amma təəssüf ki, vaxtımız məhduddur. Uğurlar arzulayırıq sizə də ikinci raundda. Murad, xoş gördük. Xoş gördük. Artıq dəfələrlə sizlə oynamışıq. Xatırlayıram, siz saç düzümüz dəyişməyib. Siz də dəyişməmisiniz. Bəli. Eyni tərzdə də belə soyuqqanlıqla oynayırsınız. Bəli, 5 yaşımdan bəri beləyəm. 5 yaşınız. Maraqlıdır. Murad, amma bu yaxınlarda sizi xoşbəxt eləyən bir hadisə olub. Yəqin ki, həyatınızda ən xoşbəxt edən hadisələrdən biridir bu. Yoxsa hansı hadisədir? Bəlkə bölüşəsiz. Sizi artıq tanıyan bizim izləyicilər var. Mən növbəti semestrimi Almaniyada təhsil alacağam. Yəni təhsil prosesimin bir hissəsi kimi. Onun üçün mən Almaniyaya getməyə görə təhsil vizası almalıydım və təəssüf ki, məndən asılı olmayan bir sıra problemlərə görə bu bir qədər uzanırdı. Amma şükürlər olsun, bu məsələ öz qaydasına düşdü. Yəni bir anlıq qorxdum ki, təhsilim uzanar, amma alındı. Hansı sahə üzrə təhsil alırsınız? Mən hüquqşünaslıq ixtisası üzrə təhsil alıram. Allah. Uğurlar arzulayırıq sizə, Murad. Düşünürəm ki, qalib olsanız bu pulda yetəri qədər köməyinizə gələr. Əlbəttə. Uğurlar hər birinizə. Bilirsiniz, ikinci raunddayıq. İkinci raundda bizim cavabların dəyəri 2 qat artıb. Odur ki, nəticələr də hər an dəyişə bilir. Gəlin, raundun mövzuları ilə tanış olaq. Zavodlar, Olimpiya oyunları mövzusunda oynayacağıq. Hədiyyələr mövzumuz var. Xəstəliklər, qədim Roma,
və İTV verilişləri. Lamiyə, buyurun seçim edin. Xəstəliklər 40. Mahmud Əl-Kaşqarinin Divan-ı Lüğət-i Türk əsərində tumağı adlandırdığı xoşa gəlməz, amma ölümcül olmayan xəstəlik. Zaman keçdikcə tumağı tumova çevrildi. Bu xəstəliyə zökəm də deyilir. Qədim Roma 40. Vergili, Horatsi və digərlərini maddi cəhətdən dəstəklədiyinə görə adı bugün də sənət və ədəbiyyata hamilə edən şəxslərə ümumiləşdirilmiş ad kimi verilən qədim Romalı. Murad, Mesenat kimdir? doğrudur Murad. Qədim Roma 80. Kiminsə ideyasının oğurlanaraq özününki kimi təqdim edilməsi. Qədim Romada insan oğurluğunu da belə adlandırırdılar. Murad, Plagiat nədir? bəli, odur. Qədim Roma 100. 5-ci əsr tarixçisi Zosimin fikrinə görə yayılması Roma imperiyasının süqutuna səbəb olan din. Murad, Xristianlıq nədir? tarixçinin fikrinə görə qədim Romanın süqut səbəbi xristian dini idi. Davam edək. Qədim Roma 60. Romanın imperator Ərəb Filip tərəfindən Kolizeydə böyük təmtəraqla qeyd etdiyi yubileyi. Murad, 1000 illik nədir? Roma şəhərinin minilliyi belə qeyd olunmuşdu, doğrudur. Qədim Roma 20. Xalq tribununun Roma senatının qərarını ləğv etmək üçün mütləq deməli olduğu 4 hərfli söz. Murad, Veto nədir? odum. Olimpiya oyunları 60. Leonid Brejnevin açılışına etdiyi olimpiyadanın keçirilmə ili. Eldar, 1980-ci il nədir? bəli, odum. Davam edək. İTV verilişləri 60. Nigar Camalın cırtdanı çırpacağına söz verdiyi veriliş. Lamiyə, Sən kimsən nədir? yox. Eldar, Maska nədir? bəli, Eldar, odum. İTV verilişləri 40. Eldar, birinci raundda risk eləmədiniz, əslində düzdə elədiniz. Amma indi ikinci raunddayıq. Rəqibiniz sizdən öndədir. 100 xal. Niyə 100 xal? Ümumiyyətlə riski sevmirsiniz. Düz Sadəcə anladınız. sıfıra düşsə, sonra çatmaq çətin ola bilər. 100 Aha, xal niyə eləyək. sıfıra düşməyi düşünürsünüz, amma yaxşı nəticəni düşünmürsünüz? İTV verilişləri hamısını tam bilmirəm, ona görə ola bilər. Yaxşı, Eldar. 100 xalla günün fürsətinin cavabını sizin üçün səsləndirirəm. Redaktor fayllarındakı bəzi sualların GF hərfləri ilə işarələndiyi veriliş. Brain ring nədir? Eldar, təəssüf, 61 verilişində suallar faylında günün fürsəti belə qeyd olunub. İTV verilişləri 100. Əziz və Lyubanın İngilo şirniyyatı olan Xelamuş və Çurçxellanın dadına baxdıqları veriliş. Söhbət yeməsəm olmaz verilişindən gedirdi. Davam edək. Olimpiya oyunları 80. 1960-cı ildən etibarən yalnız qapalı meydançalarda keçirilən olimpiya idman növü. Buzüstü xokkey bu qaydanı yalnız 1964-cü ildən tətbiq etdi. Söhbət fiqurlu konki sürmədən gedirdi. Davam edək. İTV verilişləri 80. 12 oyuncudan yalnız üçünün sonuncu raunda keçdiyi yarışma. Amma bizim üçün hamısı qalibdir. Lamiyə, Əlaçı nədir? bəli, söhbət əlaçı verilişindən gedirdi. Davam edək. Xəstəliklər 60. Mübarizə üçün 1943-cü ildə streptomisin antibiotiki yaradılan ağciyər xəstəliyi milyonlarla insanın həyatını xilas etdi. Murad, Vərəm nədir? doğrudur Murad. Davam edirik. Xəstəliklər 80. Ronald Reaganın ABŞ xalqına beyin xəstəliyinə yoluxduğunu elan edərkən soyadını xatırladığı Alman nevropatoloqu. Murad, Parkinson nədir? yox. 1906-cı ildə belə xəstəliyi Alois Alzheimer
təsvir etmişdi. Davam edək. Xəstəliklər 100. Peyvənd əleyhdarlarının insanları bu peyvəndi edəcəyi təqdirdə inək kimi buynuzlarının çıxacağı ilə qorxutduqları xəstəlik. Eldar? Koronavirus nədir? Yox. İlk peyvəndləri inək çiçəyindən edirdilər. Bu səbəbdən iddia edirdilər ki, insan yarı inək olacaq. Çiçək xəstəliyindən söhbət gedirdi. Davam edək. Olimpiya oyunları 40. Hələ də Olimpiya oyunları keçirilməyən 2 qitə. Artıq bu ədalətsizliyi düzəltməyin vaxtıdır. Eldar? Antarktida və Afrika nədir? Bəli, Eldar, odur. Olimpiya oyunları 100. 1972-ci ildə həlak olmuş idmançıların xatirəsinə abidənin olduğu Alman şəhəri. Eldar? Münhen nədir? Bəli, Eldar, odur. Hədiyyələr 80. Bilmirəm, Eldar, artıq necə fikrimi ifadə edeyim. Şanslısınız deyəcəm. Amma sualları tapa bilmirəm. Biraz elə olur. Ona görə də 20 xal. 20 xal deyirsiniz, amma həll edici məqamda düşünmürsünüz. Hələ biraz sual qalır. Bəlkə də yaxşı risk eləsəz, elə yaxşı da Bu nəticə dəfə görəcəksiniz. 20 olsun. 20 xal, dəqiq. Bəli, 20 xal. Yaxşı. 20 xal günün fürsətinin cavabını yalnız sizin üçün səsləndirirəm. 1468-ci ildə Məmlük sultanının Florensiya hökmdarına hədiyyə etdiyi heyvan. Lakin yazıq heyvan tezliklə boynunu qırdı və öldü. Zürafə nədir? Bəli, doğrudur. Onu elə Medicinin zürafəsi deyə çağırırdılar. Davam edirik. Zavodlar 60. 1930-cu illərdə Sovet İttifaqının faktiki olaraq hazır avtomobil zavodu aldığı Amerikalı biznesmen. Eldar? Henry Ford kimdir? Bəli, düzdüm. Zavodlar 80. Sosialist rəssamlığında əməyin təsvirinin realistik üslubu. Gördüyünüz zavod səhnəsi nümunəsindəki əmək səhnəsi kimi. Bu üslub sosialist realizmi və ya sosrealizm adlanır. Davam edək. Hədiyyələr 60. Eric Clapton'un qırmızı elektrogitara hədiyyə etdiyi Beatles qrupunun üzvü minnətdar alıcı gitaranı Lucy adlandırmışdı. Eldar? John Lennon kimdir? Yox. George Harrison'dan söhbət gedirdi. Davam edək. Hədiyyələr 100. 1604-cü ildə Rus çarı Borisə möhtəşəm taxt hədiyyə etmiş Səfəvi. Hədiyyə indiyədək Kremldə saxlanılır. Eldar? 1-ci Şah Abbas kimdir? Bəli, doğrudur. Zavodlar 100. İstifadə olunmayan zavod binalarından yaşayış yeri. Yüksək tavanlar və möhkəm divarlar varlı alıcıları cəlb edir. Belə binalar loft adlanır. Davam edək. Beləliklə, ikinci raundu da beləcə sonlandırdıq. Raundun sonunda xallara nəzər yetiririk. Lamiyə, 30 xalınız var. Eldar, 360 xalla finaldasınız. Murad, sizin isə 570 xalınız var. Mən final raunduna keçməzdən öncə raundun mövzusunu açıqlayacağam. Sizin isə vaxtınız olacaq ki, hansı xallarla final raundunda oynayacaqsınız, bunu müəyyənləşdirəsiniz. Beləliklə, finalda oynayırıq. Mükafatlar mövzusunda. Final raundunda yenidən buradayıq. İzləmədə qalın. Əziz
izləyicilər, hörmətli iştirakçılar, biz yenidən efirdəyik və final raundundayıq. Bildirdiyim kimi, final raundu əsas həlledici məqamdır. 61-də hər an hər şey dəyişilə bilir. Beləliklə, mən mövzunu açıqlamışdım. Final raundunda mükafatlar mövzusunda oynayırıq. İştirakçılar isə risk edəcəyi xalları müəyyənləşdirdilər qısa fasilə ərzində. Əgər doğru versiyanı yazsalar, bu xallar hesaba əlavə ediləcək. Yanlış olduğu təqdirdə isə hesabdan silinir həmin xallar. Hazırsızsa final raundun cavabı ilə tanış olaq. Beynəlxalq Riyaziyyat Konqresinin 101 il öncə ədalətsizliyi bərqərar edərək mükafat təsis etdiyini elan edən prezidenti. 30 saniyəniz var. Vaxt bitdi. Gəlin nəticəni öyrənmək üçün versiyalarınızdan tanış olaq. Lamiyə, sizin versiyanı görək. Versiyanız yoxdur. Lamiyə, hansı xalla gediş etmişdiniz? 12 xalla gediş etmişdiniz, 18 xalla oyunu tamamlayırsınız. Lamiyə, Eldar, sizin versiyanı görək. 1924-cü ildə Nobel mükafatı ala bilməyən riyaziyyatçılar üçün mükafatın təsis edilməsi elanını John Charles Fields vermişdi. Mükafat da elə onun adı ilə Fields mükafatı adlandırılır. Doğruydu versiyanız. Hansı xalla gediş etmişdiniz? 359 xalla gediş etmişsiniz. 719 xalla Eldar oyunu tamamlayırsınız. İndi əsas məsələ Muradın versiyası ilə tanış olacağıq. Fields doğrudur Murad. Siz hansı xalla gediş etmişdiniz? 151 xalla gediş etmişsiniz. Çox cüzi bir fərqlə. 721 xalla oyunu tamamlayırsınız. Həm də bugünkü oyunun qalibisiz. Siz Murad, təbrik edirəm. Buyurun mərkəzə. Xoş gördük bir daha mərkəzdə qalib olaraq. Necə hiss edirsiniz? Çox maraqlı. İlk növbədə rəqibim Ellara təşəkkür eləmək istəyirəm. Yəni əsas odur ki, bu oyun həqiqətən belə maraqlı, canlı getdi. Məncə bu gün üçün bizim ən böyük qazancımız bu olardı. Yəni nəticədən asılı olmayaraq. Amma belə təmkinli oyun nümayiş elətdirirsiniz. Heç o marağı və canlılığı ya da həyəcanı hiss elətdirmirsiniz sanki. O mənim özümə qalır bir növ. Yəni çalışıram ki, oyunuma bürüzə verməyim. İnşallah o həyəcanı super finaldakı əgər çıxsam, yaxşı nəticə göstərsəm, onu da görərsiniz. Uğurlar arzulayırıq sizə. Təşəkkür edirəm. Görüşənə də gücdə birdə. Mən isə vurğulamaq istəyirəm ki, bizim böyük finalda finalçılarımız məhz 5000 manat pul mükafatı uğrunda mübarizə aparacaqlar. Siz isə, əziz tamaşaçılar, Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61-i izləyirsiniz. Bugünlük bu qədər. Gələn həftə yenidən görüşəcəyik. Hələlik.